Salam əziz abituriyentlər. Deməli, biz bu günkü videomuzda yenə müptəlik xəbər uzlaşması haqqında test işləyəcəyik. Sadəcə olaraq burada cümlə şəklində verilir və biz o cümlə şəklində düzgün cümləni seçməliyik. Baxaq birinci sualımıza. Nə deyir? Ziya will not any deməli, xəbər cəmdəm və nə var? İsmim də cəmdə. Səhvlik görmürəm. Demək ki, bu doğrudur. B variantına baxaq. Ziya was not was verib və burada CS verib. Demək ki, yanlışdır. Yenə zira R verib və C-yə tək deyib. V cəmdə, stollar təkdə, is təkdə, stollar cəmdə. Demək ki, bunların hamısı yanlışdır. İkinci suala baxaq. There is some wolves. Is ara, wolves ara. Deməli, bir yanlış. İkinci də are və wolves. Doğrudur mu? Təbii ki, doğrudur. Çünki burada are və wolves hər tərəfi cəmləyib. Doğrudur. C variantında there was və wolves. Deməli, was ara, wolves ara. Baxın, yanlışdır. D variantında zero yenə are verib, amma ismimi cəmləməyib. Yanlışdır. Zen yenə zero və cəmdə wolves tək də verib. Demək ki, bu da yanlışdır. Zeynep baxaq burada deməli elə üçüncü suala baxaq. Foreign language xarici dillər nə? Often lead students to learn about the culture of different countries. Xarici dillər deməli tez-tez rəhbərlik eləyir ki, deməli şagirdlərə öyrənsinlər, belə deyək, müxtəlif ölkələrin mədəniyyətləri haqqında öyrənməyə imkan verir. Bəli, xarici dillərdən gedir söhbət və şagirdlər rəhbərlik edir dillər və rəhbərlik etmək fiil təkdə, daha doğrusu fiilimiz də cəmdədir. Və yenə şagirdlər verib, yenə fiilim də cəmdədir. Yəni burada heç bir yanlışlıq yoxdur. Bir var, ikinci suala baxaq. One of the most common names for dogs in the USA is Rover. Deməli, burada da one of the deyirsə, deməli biri deyir. Ona görə xəbərim təkdə olmalıdır. Bu da doğrudur. Üçüncü suala baxaq. All of the windows, bütün pəncərələr in our house, bizim evdə. Baxın, bütün pəncərələr deyir və burada da ismi xəbəri təkdə verir. Demək ki, yanlışdır. Both boys and girls needs, baxın, həm oğlanlar, biz ümumiyyətlə demişik ki, both and bağlayıcısı, conjunction mövzusuna keçmişik ki, both and bağlayıcısı həmişə xəbəri cəmdə tələb edir. Çünki is ola bilməz. Bax, bu yanlışlıqdır. Deməli, bir və iki doğru variantımızdır. Hardadır? Y variantındadır. Baxaq 5-ə. Today there are more traffic inspectors on the roads than yesterday. Nə deyir bu cümlədə? Bugün deyir, deməli daha çox trafik, baxın nəqliyyat özü sayıla bilməyən isimdir. Amma burada nəqliyyat inspektorlarından gedirsə söhbət, deməli mən burada onu cəmləyə bilərəm. Cəmləyir və plusdakı xəbəri cəmlə verib. Demək ki, doğrudur. 2-yə baxaq. These are the latest traffic news. Xeyr, biz bilirik ki, deməli, bunlar deyir, ən son trafik xəbərləridir. Xəbər ümumiyyətlə sayıla bilməyən isimdir və həmçinin zaman xəbəri təkdə tələb etməlidir. Deməli, 1, 2 yanlışdır. 3-ə baxırıq. Look, bax, the traffic inspectors, baxın, trafik inspektorları deyirsə, deməli, burada has yox, have olmalı idi. Deməli, bu da yanlışdır. 4-ə baxaq. The traffic news, trafik xəbəri. Was listened dinlənildi. Böyük maraqlı. Deməli 4 doğrudur. Çünki trafik xəbəri deyirəmsə sayıla bilməyən isim kimi gedir. Amma trafik inspektorları deyirəmsə artıq orada cəmləyə bilərəm. Deməli doğru variantımız nə olur? 1, 4, Y variantı. Baxaq 6-ya. There was such a few pieces of furniture in the room. Nə deyir? Otaqda bir neçə növ mebel növü var. Doğrudur mu burada? Xeyir. Əgər biz burada dedik ki, bir neçə növ mebelin hər hansı bir növündən söhbət gedərsə, ümumiyyətlə, və yaxud da mebel mağazası deyirəmsə, deməli xəbər cəmdə tələb eləyə bilərəm. Sen, there are some furniture shops. Baxın, amma bu doğrudur dediyimiz həmin söhbətdir. Mebel mağazaları deyirsə, deməli ar olmalıdır cəmdədir. İki doğrudur. Üçə baxaq. All the furniture were brought in the morning. Bütün mebellər burada və deyil. Burada is yaxud da was olmalı idi. Çünki deyir ki, bütün mebellər səhər gətirildi. Burada sayıla bilməyən isim kimi gedir. A few pieces of furniture, bir neçə növü deyir mebelin. Have been sold. Okey, bu doğrudur. Çünki mebelin bir neçə növündən gedirsə söhbət, deməli xəbərimi cəmləyə bilərəm. 2 və 4 doğru variantım nədir? D variantıdır.
Baxaq, deməli, burada onun suala baxaq. There was a few plates of porridge on the kitchen table. Yenə də baxın, bir neçə deməli boşqab, sıyığın boşqabından gedir. Burada sıyığın özündən deyil, sıyığın boşqabından gedir. Biz axı demişik ki, həmişə xəbər ofdan əvvəlki sözlə uzlaşır. Deməli, burada cəmləməli idi. Amma cəmləməyib, deməli, yanlışdır. Ha, bir dəqiqə. Aha, düzdür, yanlışdır. Çünki dediyimiz kimi belə olmalıdır. İndiki ikiyə baxıram. Two bowls of porridge. Yenə bax, ofdan əvvəlki sözə baxıram. Və xəbərim nədə olmalıdır? Cəmdə olmalıdır. Doğrudur. Üçə baxaq. Deməli, a plate of porridge. Yenə bir ofdan əvvəlki sözə baxıram. Bir boşqab və xəbərim tək də doğrudur. Dördə baxıram. Sən verirsən porridge və ola bilməz. Bəzi sıyıq deyirsən, ümumiyyətlə xəbər burada və yox, voz olmalı idi. Deməli, 2 və 3 doğru variantımız nə deyim? B variantıdır. 11-ə baxaq. The proposals of the manager. Yenə də ofdan əvvəlki sözə baxıram. S varmı? Var və xəbərim vödümü doğrudur. 2-yə baxıram. A few members of this club. Yenə ofdan əvvəlki sözə baxıram. Bir neçə belə deyək üzv deyirsə, deməli members üzvlər deyir, cəmləməli idi. Amma burada xəbərimi tək də verib. Demək ki, yanlışdır. 3-ə baxıram. İnan və ofdan sonra dedik ki, xəbər nədə gəlir? Cəmdə gəlir. Okey, doğrudur. 4-ə baxaq. Zinnan və of veribsə, deməli zinnan və ofdan sonra xəbər nədə olmalıdır? Təbii ki, tək də. Amma burada nə də verib? Cəmdə. Demək ki, yanlışdır. 1 və 3 doğru variantımız B variantıdır. Zeyn, baxaq burada. Deməli, neçəyə baxaq? 15-ə baxaq. How many lumps of sugar? Deməli, was there in the sauces? Bir doğrudur mu? Deməli, xeyr. Çünki, mən ofdan əvvəlki sözə baxıram. Yenə cəmdə deyil mi? Lumps. Və xəbərim tək də verib. Demək ki, bir yanlışdır. A few lumps, yenə bir neçə lumps deyir və v verib. İki doğrudur. Üçə baxaq. 2 kilos deyir. Yenə ofdan əvvəlki sözə baxıram və xəbərim cəmdədir. Doğrudur. Dördə baxaq. Some more sugar. Xeyr. Biz burada some, biz dedik ki, some üstə gəl, həm sayıla bilən, təksim də sayıla bilən cəmsim də gələ bilər və xəbər cəmdə tələb edə bilər. Və some üstə gəl, sayıla bilməyən təksim, yəni və üstə gəl, təbii ki, xəbər də tək də olmalıdır. Deməli, sayıla bilməyən isim gəldiyinə görə mənim xəbərim tək də olmalı idi. Doğru variantımız 2 və 3 hardadır? D variantındadır. 17-də The Sports News idman xəbərlə idmanlar xəbəri deyir. Burada nə olmalıdır? Baxaq bir dəqiqə. Okay, xəbər axı sayılmır. Biz bura fikir verməliyik. Və sayıla bilmədiyinə görə də izləm götürməliyəm idman xəbərləri. Deməli bir düzdür. İkiyə baxıram. Da buradakı sportsa baxıb yanılmaq lazım deyil ki, burada idmanlar xəbəri deyil. Biz sonuncuya fikir veririk. İdman xəbəri bir düzdür. Enam dörtdən sonra xəbər tək də deyil, cəmdə olmalı idi ki, yanlışdır. E hundreds olacağız. Biz bilirik ki, ümumiyyətlə hundreddir, ondan sonra milyondur, thousanddır, bu kimi sayıların qabağında mütləq surətdə nə işlədilir? E artıqlı olmalıdır. 100, 1000 və yaxud da 100, 1000 və s. bu kimi. Amma isim cəmdə olur. Çünki 100 deməkdir. Ona görə burada has deyil, have olmalı idi. 3 də yanlışdır. 4-ə baxaq. Basant bağlayıcısı verib və xəbəri cəmləyib. Okey, doğrudur. Deməli, doğru variantımız nə olur? 1 və 4 doğru variantımız A variantıdır. Baxaq 18-ə. A hundred soldiers. Yenə baxın, a hundred soldiers deyirsə isim cəmdədir amma xəbər tək də verib. Bir yanlış. A number-dan sonra xəbər cəmdə. Düzdür. The British policeman deyir amma does verə bilməzdim. Üç yanlış. Boss and bağlayıcısı və xəbər cəmdə. Okey, baxın. Deməli 2 və 4 doğru variantımız nədir? B variantıdır. Aha, 19-a baxalım. Deməli, zira diyəs deyir. Biz bilirik ki, ümumiyyətlə, maral sözüdür. Diyədir, şibdir, svandır, səlmandır, trotdur, fişdir. Bax, bu kimi isimlər ümumiyyətlə, es şəkilçisində qəbul edərək cəmlənmirlər. Biz cümlədəki xəbərlə onları bilirik ki, cəmdədir, yoxsa təkrardır. İndi biz bura baxaq, görək, burada yanlışlıq nədədir? Deməli, maralın izləri deyir. Bilirik ki, burada es ola bilməzdəm. Ona görə ar verib və izləri verib doğrudur.
A variantını doğru variant kimi götürə bilərik. İndi B-yə baxıram. Zeriz deyir və Treks deyir. Ola bilməz axı bir maralın izləri falan. Yenə voz verib və Treks deyir. Deməli bu da yanlışdır. C variant, D variantında V-ni verib və Treks verib. Tam əksinə təkliyib. Deməli bu da yanlışdır. R verib, cəmləyib və yenə tək də verib. Deməli bu da yanlışdır. Zerizdən sonra Zeriz deməli A Lot of Children's Toys deyir. Uşaqların oyuncaqları deyirsə deməli burada nə olmalıdır? Oyuncaqlar deyirsə iz yox, ar olmalıdır. Deməli bir yanlışdır. Ar verib və uşaqların oyuncaqları verib. Bəli, doğrudur. C variantına baxaq. Yenə voz verib və uşaqların oyuncaqları deyir. Bu da yanlışdır. V verib və toy deyir. Tək də verib olmaz. Xəbər cəmdə isim təkdə yenə yanlışlıq var. Zen baxaq, deməli neçəyə baxaq? Burada 23-ə baxaq. Zerichista of all the students is checked. Dedi ki, ofdan əvvəlki sözə baxırıq və təkdədir mi? Təkdədir. Xəbər təkdədir mi? Təkdədir. Bir düzdür. 2-yə baxaq. Zenon və ofdan sonra xəbər təkdə gəlməlidir, amma ar verib. 2 olmaz. The shop for babies have been closed. Uşaqlar üçün mağaza deyir. Deməli, have yox, has olmalı idi burada. Üçdə yanlışdır. A lot number of. Deməli, number of-dan sonra ümumiyyətlə xəbər cəmdə gəlməlidir. Doğrudur. Deməli, doğru variantımız nədir? 1 və 4 D variantı. Doğru variantımızdır bizim. Sonra burada baxaq, deməli 29-a baxaq. The bunch of flowers. Baxın, güllərin budağı deyir. Ofdan əvvəlki isminə baxıram. Təkdədir, xəbərdəmdədir. Bir yanlışdır. This research has discovery. Bu deməli tədqiqatçıların kəşfindən gedir. Apostrof S-dən sonrakı isminə baxıram mən. Deməli ar yox, iz olmalı idi. İki yanlışdır. We are the child's shoes. Uşağın köynəkləri deyirsə, deməli xəbərdə cəmdə olmalıdır. 3 doğrudur. 4-ə baxaq. The old man and his wife. Yaşlı kişi və onun arvadı deyirsə, xəbərdə cəmdə olmalıdır. Deməli doğru variantımız 3 və 4 C variantı. Doğru variantımızda bizə. Zeyn baxaq burada deməli 34-də. All the answers to the question. Deməli suala bütün cavablar deyir. Ar böyük olmalıdır mı? Bəli, cavablardan gedir söhbət. Bir doğrudur. The problems discussed at yesterday's meeting were important. Deməli, problemlər dünənki mitingdə müzakirə olunan problemlər vacib idi. Bəli, burada söhbət problemlərdən, cəmlikdən gedir və xəbərdə cəmd olmalıdır. Üçə baxaq. Each of the children were yox. Burada was olmalı idi. Biz bilirik ki, içdən sonra xəbər tək də gəlməlidir. All the mistakes was yox və olmalıdır. Mistake ümumiyyətlə sayıla bilən isimdir və xəbər də cəmdə tələb edə bilər. Deməli 1 və 2 doğru variantımız nədir? 34-də A variantıdır. Baxaq, deməli burada 40-a baxaq yenə. The bunch of deyir, yenə eyni tipli sualdır. Güllərin dəstəsi deyir, deməli izdir, düzdür. The price of the cottage. Yenə ofdan əvvəlki ismimə baxıram. Təkdədir və xəbərim təkdədir, doğrudur. Paul and I am yox. Ar olmalı idi. Burada karıxmayın. Each of these computers are deyil. Is olmalı idi burada da. Deməli 1 və 2 doğru variantımız A variantı. 42-yə baxaq. Deməli the address for ladies works on the first floor. Deməli nə deyir? Xanımlar üçün belə deyək də bərbər işləyir birinci mərtəbədə. Doğrudur mu bu burada? Deməli, bəli, doğrudur. Çünki bərbər təkdədir və işləmək də təkdədir. Bir doğrudur. 2-yə baxaq. The leaves, yarpaqları ofdan əvvəlki sözə baxıram cəmdə. Xəbərim təkdə. 2 yanlış. Yenə. There was a lot of flowers in the sack. 3 doğrudur mu? Bəli, biz bilirik ki, un sayıla bilməyən isimdir və xəbərdə hər zaman tək də tələb etməlidir. Ziyavu əni new fönçə deyir. Xeyr, mebel sayıla bilməyən isimdir və sayıla bilməyən isimlə niyə vönü götürməliyəm ki mən? Deməli 1 və 3 doğru variantımız C variantıdır. Baxaq 45-ə. Traffic signals are used. Trafik siqnalları deyirsə, doğrudur, arına verə bilərəm. Everyone in the room və ola bilməz. Everybody, everyone-dan sonra ümumiyyətlə türəmələr üstə gəlir, tək xəbər gəlir. Bunu bilirik.
Each of the answers cavabların hər biri is. Okay, doğrudur. Poultry is kept. Ha, bir dəqiqə burada. Aha, poultry is kept for the meat or eggs. Deyir ki, poultry, burada poultry, mən polishing kimi oxudum. Deməli, quşçuluq deyirsə, ümumiyyətlə poultry-dan sonra hər zaman xəbər cəmdə gəlməlidir. Buna görə deməli, doğru variantımız nə olur? 1 və 3 Y variantıdır. 47-yə baxaq. Boss and bağlayıcısı varsa xəbərim nə dolmalıdır? Cəmdə bir yanlış. The animals in the safari park live in natural conditions. Deməli, safari parkında bu 8-ci sinifin deməli mətnində var, kitabda var. Deməli, bax bu söz isim, bu cümlə daha doğrusu. Deməli, safari parkında heyvanlar yaşayır təbii condition, vəziyyətdə, şəraitdə. Deməli, burada nə olar? Animals live doğrudur. Heyvanlar yaşayır doğrudur. Everyone V ola bilməz, voz olmalı idi. The police, polis bilirik ki, the police inspector, deməli burada nə olmalıdır? Was checking up, 47-də doğrudur mu B variantı? Baxsaq, bəli, bəli, doğrudur. Deməli nə olmalıdır burada? 2, bir də 4-ü doğru variantı biz götürə bilərik. Then brass, copper and gold has been found in this mine. Həm bass and bağlayıcısı var və xəbər cəmd olmalıdır. Deməli, bir yanlış da. The girls and boys in this school V-yədir. Qızlar və oğlanlar bu məktəbdə V geyinirlər, doğrudur. Everybody, hər kəs isə V yox, voz olmalıdır. Üç yanlışdır. Polis ofisədir isə voz olmalıdır. Bəli, bu da doğrudur. Çünki polisin özündən gelir söhbət. 1 və 4 doğru variantımız. İ belə 2 və 4 doğru variantımız C variantı. Gəlin baxaq burada, gəlin baxaq 57-yə baxaq. All the paintings in his collection were valuable. Bütün deməli onun kolleksiyasındakı bütün şəkillər isə V-dür, bir düzdür. 2-də the paintings has come. Paintings deyirsə deməli has yox, have olmalı idi. A collection of deməli ofdan əvvəl sözə baxıram, was verib, düzdür. 4-də baxıram. The paintings in this museum was. Yenə burada deməli olmaz axı. Yenə paintings deyir və was verib. Deməli bu da yanlışdır. 1 və 3 doğru variantımız D variantıdır. Yeni tipli suallardır. Ona görə təkrar-təkrar işləmək istəmirəm. Baxaq 64-də information centers, informasiya mərkəzləri isə iz ola bilməz. Ar olmalı idi. The only solution to all those problems we found. Yəni bütün bu problemlərə yeganə həlli we found tapıldı. Əgər yeganə həldən gedirsə söhbət xəbərim cəmdə olmalı deyil, təkdə olmalıdır. The poultry popularity deməli ofdan əvvəl sözə baxıram. Xəbərim təkdədir, doğrudur. 4-də baxıram. The latest rise in food prices, ərzaqların ən son qalxma qiyməti deyir. Burada doğrudur mu? Təbii ki, doğrudur. Deməli, doğru variantımız 3 və 4 B variantıdır. Baxaq burada, deməli 68-ə baxaq. Several barrels, bir neçə barrel deyirsə, deməli V doğrudur. How many barrels deyir yenə neçə dənə belə deyək, çəllək. Bu yanlışdır. Voz yox, V olmalı idi. The voz, another barrel. Başqa bir doğrudur. If you deyirsə, deməli, voz yox, V olmalıdır. Bu da yanlışdır. 1 və 3 doğru variantımız nədir? A variantıdır. Gəlin baxaq, sonuncu olaraq bu testlərə də baxaq. Deməli, tea is useful. Çay faydalıdır. Okey, doğrudur, sayıla bilməyənsin və tək xəbər. There are different sorts of them. Deyir ki, çoxlu, belə deyək, növləri var. Doğrudur, növlərindən gedirsə çayın, deməli, burada xəbərim cəmdə ola bilər. Daha doğrusu cəmdə olmalıdır. İndi testlər, riyaziyyatdakı testlər deyirsə, biz burada iz yox, ar götürməliydik. Different brands of mathematics. Müxtəlif budaqları. Baxın, ofdan əvvəlki isim nədir? Cəmdə xəbər təkdədir. Deməli, yanlışlıq var burada da. Doğru variantımız nədir? 1 və 2 D variantıdır. A few drops. Drops deyir, damcılar deyir və xəbər cəmdədir. Okey.
Bir düzdür. İki də vakit flow deməli səbətlər su ilə dolu nə səbətlər burada nə olmalıdır baxaq deməli. Deməli burada deməli aha burada yanlışlıq var da çünki səbətlər deyir və voz verib bu yanlışlıqda. The Pages of This Book bu kitabın səhifələridirsə, contains yox, contain olmalı idi. Və Financial Pages of Pages deyirsə, always interest təkdədir. Deməli, doğrudur. Deməli, 1 və 4 doğru variantımız nədir? D variantıdır. Sonuncu olaraq 75-ci sual, 74-cü suala baxaq. Deməli, Irreal Friends Advice. Hə, deməli, həqiqi dostların bir məsləhətidirsə, izdir. Bir doğru da. İkiyə baxaq. Deməli, modern methods, müasir metodlar deyilsə və həzz verə bilmərəm, həbb verməliydim. Regular exercises help people to stay in a good physical shape. Doğrudur mu? Bəli, doğrudur. Dördə baxsaq, the most enjoyable thing, ən belə deyək, həzz verici əşya kitablar haqqında R yox burada iz olmalı idi. Ona görə bu da yanlışdır. Doğru variantımız 1 və 3 B variantıdır.